İmam Zəhəbi rahimahullah öz siyarında zikr edir ki, İmam Əl-Muzəni əv Əl-Məzəni rahimahullah buyurur ki, qaləli Əş-Şafi, bir gün Şafi, yəni İmam Şafi mənə belə dedi, Raaytu bi Bağdad şabban iza qala haddathana qala an-nas kulluhum sadaq. Bağdadda bir cavan oğlan gördüm, gənc. O nəsə danışanda, nəsə rivayet edəndə danışanda bütün insanlar deyirdi ki, sadaq, düz danışıb. Qultu və men huva, onun kimliyi barəsində soruşdum. Dedim, kimdir o gənc? O uşaq, qalə Əhməd ibn Həmbəl. Dedi ki, o Əhməd ibn Həmbəldir. Yəni İmam Əhməd, rahimahullah. İxlasla.com saytı tərəfindən təqdim olundu.